Digər sahələrdən fərqli olaraq Lerikin elektrik təsərrüfatında problemlər hələ də qalmaqdadır. Rayon sakinləri yağışlı, küləkli və qarlı günlərdə daha çox əziyyət çəkir. İşıq dirəkləri, elektrik xətləri və transformatorlarda yaranan nasazlıq səbəbindən rayonun 162 yaşayış məntəqəsinin demək olar ki, hamısı işıqsız qalır. Ümumilikdə Lerikin elektrik təsərrüfatında son 50-60 ildə əsaslı təmir aparılmadığından sakinlər hər qışı çətin şəraitdə keçirir. 10 və 0,4 kilovatlıq elektrik hava xətləri artıq uzun müddət istismar nəticəsində qəza vəziyyətində olduğundan küləkli havalarda əhalinin enerji ilə təmin olunmasında problemlər bu gün də qalmaqdadır. 3 kənd, Lerik şəhəri və 2 yaşayış məntəqəmiz Çıxmaq şərti ilə digər ərazilərimizdə elektrik təsərrüfatında problemlər çox ciddidir. Müsahibimizin sözlərinə görə Azər İşıq yaranandan sonra elektrik təsərrüfatının bərpası ilə bağlı müəyyən işlərə başlanılıb. Hazırda 5 yaşayış məntəqəsində yeni transformatorlar qurulur, xətlər dəyişdirilir. Mistan, Lüləkaran, Cəngəmiran, Şingədlan, Blavan kəndlərində sib kabelindən yeni transformatorların qoyulması və sib kabellərinin əvəzlənməsi ilə bağlı iş gedir. 0,4 və 10 kilovatlıq elektrik hava xətlərinin dəyişdirilməsi ilə bağlı işlərə başlanılmışdır. O cümlədən Lerik şəhərində yeni bir transformator qoyulmuşdur. Mistan kəndində bu işlər tam başa çatdırılmışdır. Digər kəndlərdə də işlər davam etdirilir. Müsahibimiz onu da əlavə etdi ki, Lerik rayonunun elektrik təsərrüfatının əsaslı təmir olunması regionların inkişafı ilə bağlı 2014-2018-ci illər 3-cü dövlət proqramında nəzərdə tutulub. Elnur Ələkbərov, Hicran Şükürov, Lerik.